televiziyanın bu vəziyyətə düşməsinin səbəblərindən biri də şübhəsiz ki, ona rəhbərlik edən şəxsin qeyri-peşəkar olmasıdır. Mən bunu demişəm. Və bunu da demək qəbahət deyil. Bu normal məhkəmədir. O mənada ki, tərəflər dinlənildi, mövqelər dinlənildi və belə bir qərar qəbul olundu ki, məni məhkəməyə verən şəxs özü demir ki, zərər çəkib, ona nə bilim zərər toxunub, şərəfi, ləyaqəti təhqir olunub və s. Gəlsin desin ki, bu nə böhtandır. Yəni ona görə onun gəlişinin təmin olunmağı lazımdır və məhkəmə hesab eləyim ki, çox doğru qərar çıxartdı ki, yəni bu adam gəlməlidir məhkəməyə. Gəlməlidir saat 16:30-da 100 min manatla bağlı, şərəf ləyaqətlə bağlı nəsli məhkəməsində etibar müddəti.